Toy qutarandan sonra qoydu, pulları cibinə çıxdı getdi. Allah rəhmət etsin ona. İndi oğlu ondan su içib. Əvvəlcədən pullarını alıb çıxıb getəcək kəndə. Əkrəm müəllim, mən sənə hamımızın adından, hamımızın təşəkkürümüzü bildirirəm. Sən bugün bu nağılvari məclisimizi nağılvari icra etdin, idarə etdin. Sən öz yüksək mədəniyyətini, sən öz həmkarlığını, öz inzibatçılığını, öz dostluğunu bizə təlqin etdin. Sağ olun. Yeah.
dedim meşaya bu vecihi hasene. Tövbeler eğer koyuyum tapşır o Kur'an'a beni. Thank you.
yeri gül açmasa bizde bu adettir fəğan olmaz. Dedim pervane, dedim pervane, sizlerden odan yanmak ne adettir? Dedi şem yoksa bu sirri sizden açsam eyan olmaz. Dedi el mecnuna, sen gerdan dolanmaktan sebep söyle. Dedi